Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. İndi biz hardasa dayanmışdıq deyəsən, ha? Brat, biz burada yuxarı girərə aparmalıydıq. Hə, kalkan məndə gizlənmişdi. Hə, Diyan, ey, prosto o tərəfə giri qoyduq. Gözdə görməyə nəsə eləməliyik, gözdə giri o birisi tərəfə çıxarmalıyıq aparıb. Elə deyil. Mən bax yenə götürürəm. Mən yenə özümə şey aparım. Bir yox, 2 kilo qoymalıyam ey bura. Rahat, bax mən o gildi nədir, ondan bir dənə də tapdım. Bir dənə də daşıdım bura qədər. Gözdə o gil mil lazım deyil ora, nə gil ala. Vso, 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 vso. Gözdə gəldim yanına. Gözdə, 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 gözdə. Ha, bura qədər gil daşıdım. Ha, nə gil? Gir, hə. Brat, gir. Ha, lazım deyil daşıma xarasa. Vso, mən giri apardım, yuxarı qoydum. Bunu götürürsən, gətirirsən bura. Vso. Bizə bir dənə də lazımdır. Ay, sal, aparaq o bir tərəfə. Bir. Bax, xiyara bax yuxarıda, xiyara bax yuxarıda. Anı. Baba ba, yuxarıda. Baba baba burada mən durduğum yerə bax. Ha, bu. Can't believe how ungrateful you are. Why? Şimdi adımızı panyatkasız çıxartdı. What biz, did we do? Biz pisik. But why? Nə mala heç nə. Buna saxlamırıq. Deyəm, bu neçənci mərtəbəyə çıxarmaq lazımdır? 3. Dayan, çox qoydun. Ayda, çox qoydun. Brad, 6 yox, 6 yox, brad. Götür, altın götür ondan. Amma deyəsən düz qoydun, gözə görüm. Murta qoydun, nə brad? Ya, yox, 3 qoymaq lazımdır. Orada da 5-dir bu dəqiqə. Biz necəsə qaldırmalıyıq onu. 2-ni götürək də oradan. 2-ni götürək. Avtomatik 3 olur. Yox, 3 qoymaq lazımdır. Brat, 2 də qoy, vso. 2 var o mərtəbədə. Əlavə, yoxsa... Ayda, 1-i çıxart, 3-ü qoy. Hə, nice. 1-i çıxart, 3-ü qoy. 3 yox, 4 var. Bax, 1-dir, 4-dir, 5-dir, 6-dir. Brat, gözdə, o mərtəbədə var. 1-dir, 4-dir, 5-dir, 6-dir. Hə, var, var, tapdım, 3-ü tapdım. Aysa, o... 1-i tapdım, qaldır. 3-ə qaldırmalıyıq onu. Bir, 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 dörd, ikidən sonra bir də qoyur, ha? Üç, gözdə, göz tutdum. Üç, yox, burad, hə, dörd. Hə, üç, malıydı. İkini götürsəm, bir mərtəbə qalxmır. Şov, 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 əlasan. Bayaqdan deyirəm də, üç. Aslı, bura hara qoymalısan? Very, very good question. Bir tanə burada. Tapıldı, şov? Hə, tapıldı. Ama ama ha. Ama bir dənə də şey götür. Gir. Götür götür gətir gir. Çünki yerə qoya bilirsən. Buralarda hardasa lazım ola bilər e, bizə. Gir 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 gir. Hə, zapaz götürürəm indi onda mən onu. Bir növ hə. Toçen toçen. Yerdə varmış ki burada gir. Yoxsa yox. Var idi. Yox, ora mən qoydum. Gə yetdik. Hə, ora sən qoydun deyəsən. Gə yetdik. Nardan? Bura, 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 arxamca gəl. Hara geçsən? Burada nə belə qəşə qoyublar, bizə durmamağa yer. Yoxdur, gəl heç nə. Gəl, gəl, qayıt, yoxdur heç nə. Gəl bu tərəfə. Gədək o... Ay, çaxıq, evin qapısını asanmırsan, hə? Ay, yox, o bir tərəfdən deyir, aha. Gözdə o tərəfdən deyir, yox. Gəl, bu xiyarın yanına girmirəm, başlayacaq danışmağa yenə. Ha, gir. Gir, açılsın o da. Yoxdur ki, what? Ya yox. Elə də olmalıydı. Burdakı xiyaranı bəsləyirdin danışan var bir nəfər. Deyəni bu lap birinci yerdir bizim elədiyimiz aşağıda. Yoo. Ha. What? Yes, ha, what? Deyəni bura düşməliydik ki biz. Yox, bura deyil, bura deyil.
Ayda yol bura açılıbdı. Mən ara baxıram. Gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura. Avaş gəl bura. La pəvvələ qayıtdıq. Yadındadır gir lazım idi qoymağa yer. Haradasan? Mən düşdüm aşağı, aşağı düş. Çıx çöləyə bayaq ki yerə. Aa, canım getdi. Nətər yan tora düşməyin zamanı necə gedir? Çox hündürdən düşdün. Gəl bura, bura yadındadır gir qoymalı idi. Bax. Geri koydum. O bir... Ne vardı ne var? Ben buraya nasıl düşürebildim? Kalkmak var oradan. Şeyler, dikkatle bak. Ben de donur ya arada. Özde öyle vaxt donur ki tullanmalı olduğum momentte zaten. Evet, arada donur. Gömrem. Ay içine s- bomba şeyleri. Bak ondan. Ay senin ağzını, yüzünü, gözünü ben öpüm. Maç maç maç. Bu challenge'ların şey tarafı bir sen nerede? Əsəbləşəndə keçə bilmirsən. Sadə bir şeydi. Ben indi sənin çox maraqlı bir tema deyim. Evdə yemək yoxdur ki. Murat. Düşdün yenə. Mən gələnə qədər bir şeylə də orada. Mən bir şey deyim, ancaq balıq tutmaq yox. Tut da balıq tut. Əkinçiliklə məşğul olmurduq. Bir çıxbaq görək nə bitib. Kokteyl zat. Ah, bu da bizim bəxtimizdə. Balıq tutmaq üçün olta atdığım üçün mən ayaqqabı çıxdı. Hamısı Eleni'nin poxlardı. Eleni yekə deyilişir. Şükür ə, şükür. Çektin. Ha. Bəh. Şo liftin içinə qoydum şeyi, Cogwheel-i. Lift mahnısı oxumağa başladı. Gözləyim səni, gəlli sənin yoxsa işlədim. Ha, yox, get, get. Aha, bu bilsəm aşağıdakı lift, aşağı düşə bilirəm deyəsən. Gözü görüm. Aşağı düşə bilsə əhəl olar, super olar elə olsa. Çünki mən ciddi deyim, yuxarı necə qalxırdıq hələ bana çatmayan. Ha, yoxdur, ancaq yuxarı. Biz o binanın içindən deyəsən səhvlənmişsə nəsə hardansa iplə getmişdi yaxud düz deyil. Yes, no. Mən indi ora necə qalxacam? Həqiqi yadımda deyil, bilmirəm. O, bu nədir? Kakostan ye. 1, 2. Kakos əslində daha çox doydurur. Bu niyə belə az doydurur, bilmirəm. Aha, çoxlu qutular var. Deyir də bay Lego oyna. Aha. Nə olar, yeməli bir şey qoyun da burada. Həqiqə, yəni o boyda yol getirik. Konkret, sən dediyin o Murphy'nin davamıdır da bu yəni. Brat, kəsə yollar açdım, kəsə yollar. Gələndə tapasan yolu rahat. Hopso. Deyir şansım vardı getmeye ama kulak asmadın. Kimi? Utopya hoş gelmişsin deyir. Neyse səbləşdirdim ve döyüş mahnısı gedir bu dakika burada. Niye? Çok süper Burak. Çok əla. Çok əla. Demek ki bu xiyarla dalaşıram burada. Çok əla. Çok belə vış. Süper. Niye? Mükemmel döyüşünde daha var Burak. Daha bak, daha bak. Aa, bomba atır ha mənə. Ay, söyle bilirdim ki, nəsə asan bir şey olmayacak. Tək nəfərdə daha var. Burad, gəl, gözləyirəm səni. Bildim, ey Burad, necə gəlim, gələmirəm. Niyə gələmirsən ki, 5 kişi yığa. Gəl, düş birlikdə qayıdaq. Necə də qayıdaq, bilmirəm. Yaxşı. Gör, keçə bilmirsən onu. Ay keçə bilirəm, söhbət o deyil, söhbət o ki bomba atır, yandırır hər yeri, ona kimi taxtaları daşıyıb onun yanına çıxmalıyam. Taxtaları da yığmalıyam birinci. Nə gözəl, nə gözəl. Bu balığı da əlimdə hər tutanda Allah elə bil, nəsə. Qoyum, yeməli nəsə var buralarda. Yaxsın. Heç, heç, heç elə şey var. Düz deyirsən, heç elə şey mi olar? Yemək qoymuyublar, bir şey qoymuyublar.
Xiyarın yanına az qalsın çıxıram. Bir dənə karapka çatmır. Necə eləyə indi? Mən sənin yanına gələ bilərəm. Qayda bilərəm bir növ. Yeməyim zadım qutarır. Bir gəl, hər gəl suyu doldur istəm. Kokteylim var yəni. Hələ ki susuz qala bilərəm bir müddət. Burada su qabı olsaydı doldurub mən gətirərdim. Mən də de inansan 2 dənə. Bəlkə sağ yuxarıdan su qabını atım götürəsən. Ux, nə partladı. Gəlib mənə kimsə gələr, şey desin, kömək edəsin. Mən həqiqi yolu bilmirəm. Kömək eləyərik. Bu yolumuzu asan qoymuşam da. Gələn kim prosa çıxacaq. Deyir Utopiyanı tərk elə, bir də qayıtma. Yaxşı, gözlə gedirəm. Sakitləş. Tak, raft hardadır bizdə. Raft axtarıram. Oy, bilə hardadır. Düşürsən yoxsa necə? Düşdüm əyücə. Görən suya düşsəm ölmərəm. Yo yo, su, elə suya düşməlisən. Su, düşdüm suya. Mənim kimi axmaqlıq eləmə. Taxtdan üstünə düşmüşdün sən? Nə? Konkret anekdot söhbətidir. Taxtdan üstünə düşmək. Sadəcə bu qarşı tərəfə nətər keçirdiyi yadımdan çıxıb. Hə, vəsəl. Aa, yücə yemək bişib bunun içində. Murat, bunun içində yemək var. Catfish Deluxe. Hətta Deluxe. Ha, bir dənə... O, ulduzlu yemək var bunun içində. Neçə dənə cəltmisən? Bir dənə, istəyirsən səhə verim. Shark dinir. Shark dinir nədir? Köpək balığı, göbələk... Shark! Gəl, gəl, Catfish Deluxe. Kakos yoxdur. Kakos olanları çıxırıq. Bu 2 dənə, ha, 1 dənə bu qalır. 2 dənə ananas, yox, 1 dənə ananas, 2 dənə çiyələk. 2 dənə çiyələk, 1 dənə də acı bibər. Acı bibərimiz var ki, yoxdur acı bibər. Götürüm. Ə, götürməmişik acı bibər. Kakos deyir, hər şey kakos deyir. Gör, kakos ağacımız yoxdur. Kakos yox, mango var. Aa, gözlə, kakos ağacı var, var. Kakos gətir mənə. Baltam yoxdur, baltam yoxdur. Sushi düzəldə bilər, yala. Balıq var, çiy. Var, var. Ver balıqları mənə, sushi düzəldim. Çoxdur. Sushi düzəldəcəm, amıq. Deməli, 2 dənə ulduzlu yeməyimiz var. Biri bizi Catfish Deluxe tez-tez qaçmağa kömək eləyir. Yiyirsən, tez-tez qaçırsan. Bəh, bəh, bəh. Heart stew var. Ölsən, dirilirsən bir dəfən o. Bax. Heart stew var. Gözü yəmanı burada. Ha, bu. Reseptini almışam. Hətta birini düzəldə bilərik. Yenə. Düzəld. Hə, birini düzəldə bilərik. Ət var, hə, var. Ət var, karta var, mushroom var. Hə, vəsə, düzəldirəm ondan. Baxıram, bəlkə buralarda vul var, bəlkə. Ha, var, burada da bir dənə vul var imiş. Bir də bir dənə. Ha, gözü görüm. Nə verir bu bizə? Gözdə. O bir dənə bir res geyinin baxım. Ha, şeydir, 2 sətir yox, 3 sətir verir. Al, sağa verin bunu. Al. Sən o götürmədən axsa, yun var. Götür, götür. Yun olanda özümə sumka düzəldər. Ayda. Gəl bura. Gəl bunu göt. 2 dənə ulduzlu yemək sənin. 2 dənə ulduzlu yemək sənin. Bura. Ha, deyən cəmi 8 dənə də. Bu nədir? Yaxşı qoy, belə eləyək. Bax, 2 dənə ulduzlu yemək sənin. Su, 3 dənə də kokteyl. Gəl. Bax, o şkafda nə varsa hamısı səndir, götür. Gedək orada şeylə, liftlə getməli. Ayda, düşdüm mənə. Və bura qalxamayasın. Gəl bura qalxam, təkərin üstündən gəl. Bax, burada lift var, görsən 22-25-ə qaldıracaq. Bu lifti açmışam da. İndi açdın. Hə, shortcut. Yox, lift açıq idi, 25-ci mərtəbə bağlı idi. Lifti basdım, gəlsin. Hə, qoy gəlsin. Bura açılmır, bu otaqlar. Gəl bura, gəl, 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 sürətli liftdə, abi, və tez gəldi. Demək. Tak, 22-də yox, 25-də düşəcəyik gözdə. Niyə? Hə, açmışsan ona görə. Hə, bu yox.
Niye getmir? Niye getmir? Neyse gel, yolumuzu belə qısaltdıq, gəl. Ayda, buranı təzdən keçməliyik, neyse. Ay yox, shortcut açmışdım axı. Gidiyor orada shortcut olma. Ay, pisio budur shortcut, bak görsən. Buranırıq belə. Gözdə görüm hara. Yes, please. Yox, xiyarın səsi gəldi, mahnısı bax. Başka şeyler açıyor. Bura, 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 arxaya qayt, arxaya qayt, arxaya qayt. Buranı açmışam, bax qapı. Əlaçı, bax, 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 bu əlaçı. Gel indi bura. Buradan çıx yuxarı. Bax, xiyar buradadır, bax. Xiyar buradadır, bax, yuxarıda. İndi qumbar atacaq, bax. Bax, qırmızı sahələrə düşmə, yanır oralar. Bax, qırmızıyım. Bax, xiyara vuramadım. Bax, qaçdı xiyar. Bax, həmişə də yanacaq, buralar. Gələn bilən, bax, bura. Ey yox, keçəcək. Gözünə. Burad, warehouse key götürdüm. Zipline tool şeyi götürdüm. Zipsip white da bizdə. O elektrik zipline-dı. Oray necə çıxılır? Nətər yəni nətər çıxılır? Məzələnirsən də? Yox, yox. Hardasan? Gör hardasan sən. Mən yerdə, sən orda. Çıx da, burada gəl. Hardan? Aa, bu düzeltmişsən ki. Ha, kişi burada vuramadım. Bir saniyə etibarıyla qaçdı, getdi. Blueprint sat var burada, hə. Bizə şey, yo, warehouse açarı götürdüm. Gedə görə warehouse hardadır. Taplar, bu nədir burada? Warehouse qabaqda. Hə, gördüm. Sən gözləyirəm, gəl. Getdi ox, gəl. As. Açırsan açım, açdım. Açıldı, sağım açıldı. Hoppa, bu ne dala? Door locked from adı. Başka zor olsaydı onun üstü. Bak, xiyara bak. Oh, itlere bak, hiyenalara. Hiyena, hoppa. Hiyenalar, silah var. Var. Uyda, uyda. Öldürdüler axı beni. Murat, bana da işten öyle vaxt yazdılar ki, yani. Sen de düştün aşağı. Sakin dedi ki, düş. Ben düşmedim. Bəs necə bildim burada hiyenalar? Uşaq, yuxarıdan, oh! Yuxarıdan gördüm də. Yenə çıxırlar hiyenalar. Ha, bomba atır xiyar. Ay da, elə yerə düşdüm ki məndə. Gözlə bin də qoyum. Prosto ora çıxmaq bizə nə verir? Kişinin yanına çıxmalıyıq. Mən bayaqki yerdə nətər eləmişdim, elə eləmək lazımdır. Ha, yenə hiyenalar çıxdı, brad. Gözlere bak ya, ne pisti. Ne var acaba indi? Hiyenalarla döyüşecek. Sen döyüş. Sen döyüş, ben kutuları yığım. Haydi sağ koydum, bilmedim, bağışla. Öldüm, öldüm, ay öldüm. Ciddi sen hala. Sen iç, ay da soktan içmemiştin ya, içine bəhməz. Brad, gülməlisi bir sən nədir? Mən səni aparamıram bu dəqiqə içəri. Nə qara çıxa. O qədər yeməyim mən dükə bilmərəm, Brad. Aha. Mən də öləcəm deyəsəm. Yox. Yuxarı zamba doldur. Xilas elə mənim yeməklərim zay olmaqdan heç olmasın səhə verim dərsən. Saati ne brad, xilas eləyəməyəcəm axsana. Nətər eləyim? Abas yeməklər bu qədər. Mən hiyenaları öldürməliyəm. Ha gözlə. Bağınları tapdım. Oy. Baxdım, niyə oxlamadım? Çıxmışdı yuxarıda qalxanmırdılar. Niyə oradan oxlamırdım mən? Bu xiyar bombalar atmağa yer tapdı. Niyə atırsan da amıq? Kişilikdən deyil axı. None of you evil desin. Aa, bu olaq yenəsə bir qayılza pox qazanı qayıldım. Hə də o da hər şeylə. Şərəfsiz. Ayda bir dənə də çatmır. My army, sənin armin də var. Hiyen armisini nəzərdə tutur da. Hiç uğraşıyor. Ayda, yine lazımdı. Ne?
Xiyara bax. Ara. Bir dənə öldə, bir dənə öldə gör nə qəşəng var. Gözdə kokteyldən içəcəm extra life. Всё, блядь. Qoyma məni. Qoyma məni. Day öz deyil, diril nağarım yan. Yarısı deyil, üstəkidir. Mən də öldüm. Yalan deyirsən. Sən öl. Ola bilməz. Sən öl, öldüm. Onda respawn ol gəlməyim ki, nə xilas. Hamısı getdi yeməklərim, bilsəydim heç nə yoxdu. Bir dənə bir butulka su, o da yarımçıq. Bu mexanikanı bura əlavə eləyənin var yoxunu salamlayıram burdan. Bəli. Mən hələ belə əsəb eləməmişdi heç nə indiyənə kimi oyunda. Mən də qoşuluram bu cür salamlara. Olafa ox atmaq olmur. Əs Olafın var yoxunu. Olafa, Olaf. Gəx Olaf. Bilet. O boyda yemək bişir hamısını. Yəni özdə elə həvəslə də bişirirəm ki, yeyəcəm də bilet. Təpdim. Bunu yedim. Bu vaxta qədər hələ heç sağ olmamışdı ikimizin birdən ölməsi. Ki Olaf nə? Olafın pais. Özdə səsini eşidirəm ya bu dəqiqə. Nə tərəsə belədə məni. Məsələ odur ki, mən səni götürə bilmirəm bu şeylərə görə. Xayanlara görə. Yox, səni götürüb aparmalıyam şeyə. Ofis şeyə, gəmiyə. Qoy bunları öldürüm, xiyarı öldürüm birinci. Yol atmalıyam. Aşağının yay yoxdur, heç nə götürməmişəm. Bir də nizə götürmüşəm. Mən nizə döyəsəm bunları. Belə nətər döyürdümsə elə. Əy, deyəməyəsən, öləsən yenə. Bax da, öləndə də öləcəm də burad, nədir ki? İnkapasit. Burad, mən səbirliyəm, mən gözləyəcəm. İnkapasitated. Waiting for rescue. Abi bu nədir? Kimin ayağı qoydu? Sənin idi yoxsa Hacı? Mənim idi ayağım idi. Mənim ayağım idi. Xiyarın yanına gəldim. Mənim də qış ayaqlarım var. Heç olmasa şeydir, respawn olanda su yemək pollu fullanır. Oy. Aha! Öldün. Yox, pox yiyirlər. Deyirəm, respawn olanda heç olmasa yemək su fullanır. Fullanmağına fullanır. Xiyar sən evet. Çatmır yenə də. Çatmır. Bəlkə bu Olafın sözünə qulaq asaq. Maybe we don't know the better. Ya bunlar ancaq belə. Silahım qırıldı, maçetim var imiş, ay yaxşı ki. Stop ya, with the rest. Bu nə? I will lock you up with the rest. Adamlar var deməli, hə? Nice. That's it. Deyəsən üçüncü... Deyəsən üçüncü... Deyəsən üçüncü nə? Xiyar ara gəl, haradasın xiyar? Nə oldu? Şu, qapını o bir tərəfdən açım. Allah sağ ol. Sən necə götürə bilirəm rahat. Hiyenalar var prost.
Ha, yemek. Yer gör. Son vermeye vazına gör ne verir. Ne verdi? Enemme. A yemek verdi. Adını çektim. Su afal. Tak, 2 saniye söhbət edə düşüm, səni götürüm, çıxardım oradan. Abi sen de maraqlıdır. Bu xiyam nətər o qədər cəmat yığıb içəri. Yeyirlər ha sən. Bir sən nə qədər ət var burada? Pə. Götürmə, hara tələsirəm. İndi sənə mən gəmiyə apara bilərəm, ya ki, ya da ki irəli, nə düşünürsən, ara gedim. İrəli geçsən nə olacaq? Nooo, qəşən sualdır, qoy aparın, diril. Sən yaşa bura, sən yeməklərin qalsın, qoy. Bənə onsuz çox idi onlar, yasın böləşəcəm. Bax, düşdüm yerə, nə iləsə, ara iləsə. Bən onuq bandar, su yapın. İndi el eləyəcəm, mən onsuzdur. Qaşək etdi. Bulbul. Çölə qoydun, eləmə? Oy anamı, getdik. Yeməklərini yığ, getdik. Çölə qoydu. Ənə fərqi var, çəri çöləyik. Gözü qoydun, materialları doldurum, gedək. Bizdə çəri lazım deyil, yəqin ki. Gəl, qoy səndə olsun yemək. İkimizdən... Gəl, dedim. Kişi, ikimizdən biri öləndə düz mənasız elədik. Gərək bir nəfərdə olmalıdır yemək. İkimizdən biri öləndə görsən belə xilas eləmək olur da. İkimiz də öləndə içimizdə qaldı. Gəl, götür. Lazım deyil, özün hamısını yığ, apar. Apar da üstündə olsun. Var da üstündə. Məndə lazım olanda deyəcəm, ver. Sumka səndə yekədir, davay. Doldur, getdik. Görünəcək. Gəl, getdik. Məntiqli argumentlər verəm sənə, gəl. Uf, Olaf. Səni pisən nağıracam mən, sən gözdə. Deyəsən, camatı kletkaya doldurub. O, sən demiş, like others deyir. Başqaları kim sənə də kletkaya qoyacam. Ya da ki, hiyenaları nəzərdə tuturdu kletkadakıları. Bilə, silah götürmədim. Ay, içinə pox. Hala. Nizi varımdır maçeti, gəl. Nizəni götürmüşdüm, əşyayla səhv dəyişmişəm götürüb. Gəl, nizəni səhv verin, mən oxudan döyüşüm. Maçetim də var. Ver, nizəni ver, yaxşı. Getdik. Bir məndə maçet, bir də nizə. Ay bilə, oradakı şeyə bax. Nədir? Uzaqdan ona bax, nə yoxşuyur o? Nə yoxşuyur? Yekə tarakana. Ana. Bilə, yekə hiyena, ona bax, gözləri yaşıl. Aha. Bilə. Brat, hiyena ilə döyüşürsəm. Məncə sən yeməklərin hamısını götürməməli idi. Brat, oxlamaq. Ox, lox yox, ox. Qardaşım, bunun içində yenə nəsə var. Brat, yuxarıya bax. Hiyenaya bax, sən canı. Ayrı-ayrı istirəmətlədə dayanaq səncə. Brat, sürətli qaçmaq içkisini iç. Orada ulduzlu içkini iç, tez ol. Hər şey fulan bu dəqiqə. Deymə, deyil nə? Deymir! Brat, iki dənəsini qoydu, gec canım yoxdur. Öldüm! Sən yoxların qabağına. Öldüm! Nə baş verdi? Gülməli bir sən nədir, babaş? İndi ölsək var, ikimiz də qayıtmalıyıq. Brat, sağ qal, gəldim, dirildim. Öldüm, həm can öldüm. Salva gətir, çoxlu. Sağsan hələ? Hələ ki, hə. Sağ qal, gəlin. Amma, yəni, öldüm. Öldün? Qəzəli, nofbanım, necə... Brat, diril gəl.
Aa, o kadar yemek. Cehennem olsun, yüce beynime batmır, diril gel. Çünkü o iki nefer, tek adam öldüreceği bir şey değil. Onlar eğer prostoguna meziyet çevirmek istemiyorum ki. Onsuz sonuncu boss'tu, bundan sonra yoktu oyun. Gəzəbləndim ben. Bu oyunda inventarın üstdəkisini itirmə mexanikasını əlavə eləyənin ə**im. O game designer kimdirsə onun ə**. Bu hələ açar götür belə təzdən düşməli idi. Orada bilirsən bağlı qapı var. Bu Olaf həqiqi mən çox pis yəni pis oldum. Həqiqi çox pis oldum. Gelin tested basaq, birden riski çıxmaz 25'e. Olaqdan edəcəyim fantaziyalar düşünürəm o dəqiqə. Deməyi, fantaziya yox, horror bilet. Gəl, birbaşa ona ediləcək şeylər horrordur. Burada aradasa vending maşın olacaq. Hə, gəlsən sən. Ucə çatdım itin yanına. Qəpiklər. Kolun divinə qoyur, cəmat qəpiyi niyə? Nə qədəm qəpiyimiz var bu arada? Var mıca içirlər ki zaten? 37 qəpik, oh. Etrafını fırlanmayı bırak. Şey, su. Su dişir neyin yerse. Nəsə eləməli deyilik, al amanə ox döşəm səni. Yaşıl olanda şey, can getmir, canı getmir. Ki, hardan bilsən? Ox da dəymir çünki. Ancaq ağlanda dəyir. Selamdım. Oo, eşitdin arvadın səsini. Çaldı. Aa, nə gördü məni? Qoyma! Aparırsa vır, aparırsa prosto vır. Öldüm mən. Gözdə ölmədim hələ ki. Ölmədim, yox, salivam qutardı amma. Qustu, qustu. Yox, qusmurmuş, yerdən zirzibi götür. Daş atır, ha, daş atır, ehtiyatlı ol. İkinci fazadır bu boss'un. Öldüm. Öldün? Ah, ah. Mən də öldürdüm onu. Mən də öldürdüm. Murat 10 dənə ət verdi. Bir də xiyar öz papağını verdi mən öz başına türkü məsələ. 10 dənə xiyar, 10 dənə ət təpəsinə dəysin. Oh, nə zor maskadalar belə fosforu zatdı. Murat nə fikirləşsən? Yaranım yoxsa gəlib götürürsən mən? Götürməyinə götürürəm də çünki sağırdasın burada. Daha önce yeməyimiz qalmayacaq. Ha, bax bir şey qalmayacaq. Taxtı gedək. 36-cı mərtəbə. Əczafa. Bakı var döşədim. Burad sən oxların fırlanır da bu dəqiqə mənim bədənimdə. Sən bədənimdə. Sən? Sən niyə görə biz ölürdük? Friendly fire açmışam. Oh, Olaf'a bax, Olaf'a bax. You nothing you can do, stay away, I left his mind. Şey, Olaf yıxıldı, öldü. Yıxıldı? Prosto ilə belə bir şeydən? Yo, asıldı. Asıldı və ona kömək eləməyəcəyik. Nə mənada asıldı? Ayağından asıldı, deyəm, boğazından yox. Heyf. Uje, ona əsəbləşib söymək halım da yox, deyə ona görə belə asıldı. Bir də kimə ayağından asdı ki? Filthy left, nəsə. Özü yıxıldı da, yıxıldı, arxaya-arxaya getdi, yıxıldı. Ağlamağına bax, deyir, filthy rafters. Biz rafterlərik də, hə. Master key götürdüm bizə lazım olan. Bəh, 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 bəh. Olaq, mən səs kəsir, deyəsən uzaqlaşdım. Aha! You don't deserve any. Nəyin reseptini götürdüm? Titanium tools. Hook var, hook. Titanium axe açdım. Titanium sword. Titanium arrow. Burad, əmin sən bu qutarır. Amma açılmadı axı mən. Aa, kəşf eləməliyəm, əlavə eləməliyəm sistemi ələk. Bildim, qutarana oxşamır bu nəsə. Heç oxşamır, ha.
Hə, vəsio, bu xiyarla eləyə biləcəyim heç bir şey yoxdur. Sən gəmi aparmalıyam. Nə təhvil yer, nə təhvil yer. Nüt çörəyində də. Əh, düşdü aşağı, hə? 20. Listen to me, damn it. Listen, eləm bir ibrat, naradasın. Bura harada la? Wey, wey, wey. Hə, bildim. Gör, ardan çıxdıq. Qapı var idi, deyir, arxadan açılmalı idi, lap aşağıda. Açdın. Aparım sən gəmiyi, dirildim, burada açarı götürmüşüm, Master Key. Yuppi, yuppi, yuppi. Rafta xoşuma gəlməyən budur da. Öldüm bir də apar gəmiyə. Bir də ki, üçdə ikisi itməyi vabşi absurddur yəni. Eyvallah, hə. Çox experience, təcrübəmə çox negatif təsir elədi yəni. Sən şey olsaydı yenə heç olmasa, yaxında bir yerdə kravat qurmaq. Hmm. Orada bəki demək olur biz yəni. Ay kişi, öləndə sumkan düşdün də yəni. Ölürsənsə əşyaların qalmalı da yerində. Bir də şey deyim sənə. Bəlkə həqiqətən kravat qurmaq olur gəmidən kənara, yoxlamışıq biz. Yox, səndə olmur. Gəmidən kənar heç nə tikənmirsən. Kişi? Al, mən özümə sword düzəldib gəldim, titaniumum varsa. Əlimdə salva qalıb etdi. Titanium hook, titanium X. Hook, hook. Titanium sword, elektrik zipline tool. Titanium arrow. Rope scrap. Gedirox, gedirox. O baş anı gəl, başı bıraq, buyur. Ha, onu elə düzətməyə çalışıram. 2000 başdı. Buna bax. 2000 başıdır. Gözlə. Oh. Gel getdik, gedək master qapını açaq. Yeməyini yi. Hə, yemək zad yemirəm. Bu da gördüm ki, burad, həyatda yemək zad, hamısı boş söhbə. Gəl arxamca, gəl. Bu dəqiqə. Gəl, gəl, gəl. Son mərhələsindəyəm. Hev şey verməyib, titanium nizənin adı nədir? Titanium spear. Spear. O qəşək olardı, bax. Gəl, gəl, getdik, boş ver. Titanium spear nədir, yemək nədir, ayda, babaş, indi yadıma düşdü. Məndə itən əşyalar arasında mayor hat var idi, papaq. Almışdın, hə? Unikal idi o, yox, o şeydə idi. Şəhərdə tapıldıydı. Trade-dən, yoxsa? Yox, yox, trade-dən yox. Sücret xəttində tapmışdım onu. Üçün onunla da ikinci dəfədir ki, mənim sücret xəttinə aid olan əşyalarım itir. Bir bu... Bu papaq idi, bir dənə də pilot papağı var idi, o itmişdi. Görsən də. Gəh. Haradasan? Boş ver, boş ver. All players must be nearby. Baa, temaya bax. Vəsio. Vəsio, raftın sonu. Ha, raftın sonudur. When the ocean is sinking. Okeanın özü sivilizasiyanı məhv eləyəndə... Xilas olanlar... Aa, adamları xilas elədik. Adamların deyir, heç nəyə qalmır da, vabşəm, deyir, hə. Ortadakı qaqaş deyəsən bizim qohumdur. O qaqaş idi, buydu, partizan bir adamın. Hə, oğraş, hə. Ha, özünü it kimi. Mən heç bu sınaqdan görməmişdim. Yerdə uzanırdım onda, difficult road to recovery. From today on, we all forward scouts ready to discover the next step. İndi maraqlı bir şey deyim. Aha. Daydayın motivi oydu ki, deyir mən tək şey eləmək istəyirəm, idarə eləmək istəyirəm utopiyanı. Mənə qulaq asmayanları basırıb şeyə. Mənə qulaq asmayanları həbsə basıram. Əcə bilirəm, o tək başına tək bir adam. Necə idarə edir? Giyenalarla. Giyenalar. There is utopia. Aha. Yeməklər. Talk to Anesha. Aa, adamla danışıram. Baş kişi, belə şey var. Burad, gəl meyvələri yıx, tez ol, bunları yeməmiş. Görməmişlər, belə deyir. Aa, adamlar, əməli başdır Raft. Raft, hədə, şəhər. Deyən, burada hardadır şey maşını, mən... Aptan alış-veriş maşını. Burad, meyvəni yığamıram, niyə?
Çünkü ben yığdım amsana. Living World'u ne? Kurtardı. Attı sen oyun. Niye? Koşu, koşul görmüyor ama sen attı. Yok, bu nasıl internete göre yapmıyor? Ya burada şeyleri alırım sen de. Wait, what? Bezehleri. Draft built by Territory. В общем, burada ne var idisi aldım da, hərəsindən 2 dənə öz də. Aşkedən bıram. 3 connecting key, connecting 1. Connecting timeout. Aa, ola bilər. Aa, burada balıqlar hələ, ətlər. Buna bax. Uy da, hər resursdan burada tıxdı ki. Hıhı. Gəlirəm. Gəlləm də, niyə görə mən atdı onu batırdı? Yığır, yığır. İnternetə görə, nə bilim? Bəlkə deyib sən oyunu xoşlamadıq, çıx get burdan falan. Ha, da yox, adam da yox damıq. Dəqiqə başı yıxılırsan. Xiyara bax, xiyarla danışa bilirik. Deyir, xoşbəxtsən indi. Haradasan, o top yaradı, mən gəbdən yarandım. Master K-dən girdi, sən də. İş. Başqa nə var ya burada? Aa, burada olmuşuq. Şeydir, nana, xiyarla döyüşüb yuxarı çıxdıq, oradı. Elə mi? Gözdə gəlirəm. Qalxamıram. Qalxma, heç qalxmalı, heç görülməli heç nə yoxdur. Bəs niyə mənlərin hamısını götürdün? Götürdüm, hamısını. Başqa heç nə yox idi, onsuda. Balıq bir də meyvə. Ha, hamısı təşəkkür edir, deyir, bizi xilas elədiyin üçün zat. Gözdə gəlirəm, gəlirəm, təzə əşyalarımızı düzək. Zənən təşəkkür, qarın doyurmur. Ay, sağ ol, təşəkkür cibindən yerləşmir. Murad, gəl, sənə nələr gör verəcəm. Sən otağına qəşəb bəzəklər gətmişəm. Uyyyy, nə aldın zarfat spendingdən? Verəcəm də, gəl sən özün yerləşdir, gəl. Sən yerinə yerləşdirməyəcəm mən, gəl. Yerləşdirə bilərəm, onda maraq. Qoy, red decoration edilərəm, maraqın. Hə, də onu deyirəm, gəl. Şıqafına qoyacam, amısın gözlə. Mən prosto düzürəm, ay da, özümə şey bağladım, mənzərəm bağladım. Hə, onun stilindən sonra getmirik, vəsə, son şeyimiz budur. Mənzilimiz. Vəsə, brad, oyun qutardı, raft bitti. Bir 20 bölümdən sonra raft bitti nəhayət, 20 də yox, 20-dən biraz çox olacaq, 21 zat. Son sözün nədir? 138 gün qalmışıq, digər statistikaya baxmırıq, baxa bilmirik, bəlkə də baxa bilirik, yaxotumuz yoxdur. Yəni, nəhayət raftı bitirdik, hamını xilas elədik, biz qəhrəmanıq, insanları tapdıq, insanların son məkanını tapdıq. Sən demə, dünyanın su basıbmış, sağ qalanlar bunlar imiş. Fikirin nədir, babaş, oyun haqqında? Qəzəlinə. Hə, Olafın qəzəlinə, başqa. Başqa belə uzun ömür can sağlığı, başqa oyunlarda görüşmək diləyilə. Çünki Raftın kisi çıxmayacaq, hə? Raftın yox, amma The Forest-in davamı çıxır. Hə, onu görmüşəm. Heç bir şey, brad, başqa oyunlarda onu da görüşməyəcəm. Növbəti, ay sağ ol, növbəti oyunlarda görüşənə dək, raftı bitirdik. İzlədiyiniz üçün təşəkkürlər.